Bu da Zəngilan şəhərinin təzə tikilən məkid. Bu da yerindəki köhnə məkid, mərkəzi məkid. Ya Allah, bismillahirrahmanirrahim. Ha, bir şey kalmıyor, bunun üstünü zaten uçurtublar. Ya Allah, üstünü uçurtublar, kalan bina, köhne bina. Bu da yerinde sağ olsun, təzə məkid, inşallah. Bu da köhne məkid, mərkəzi məkid, mehrab yeri. Allah, bismillah.